İyunun 1-nə gözlənilən hava məlumatını təqdim edirik. Beləliklə, Milli Hidrometeorologiya Xidmətindən kanalımıza daxil olan açıqlamaya əsasən, sabah Bakıda və Abşeron yarımadasında cənub küləyi əsəcək. Temperatur 30-32 dərəcə olacaq. Atmosfer təzyiqi 761 mm civə sütunu təşkil edəcək. Rayonlarda, eləcə də Naxçıvan Muxtar Respublikasında da hava əsasən yağmursuz keçəcək. Şərq küləyi gözlənilir. Səhər saatlarında bəzi yerlərdə duman olacaq. Havanın temperaturu 31-36 dərəcəyə yüksələcək. Naxçıvan Muxtar Respublikasının bəzi ərazilərində temperatur 38 dərəcə təşkil edəcək. İstənilən hava şəraitində hər birinizə xoş ovqat arzu edirik.